Oktyabrın ikisində Azərbaycan Respublikası ərazilərinin minalardan təmizləməsi üzrə Milli Agentliyinə Ağdam, Ağcabədi, Bərdə, Beylaqan, Göranboy, Şəmkir və Tərtər rayonları ərazisində mərmilərin düşməsi barədə Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən 24 müraciət daxil olub. Bununla bağlı agentliyidən məlumat verilib. Bildirilib ki, daxil olmuş 24 çağırış əsasında agentliyin xüsusi mobil çevik əməliyyat qrupları tərəfindən Ağdam rayonunun Alıbəyli kəndi, Ağcabədi rayonunun Rəncbərlər, Xocavənd və Salmanbəy kəndləri, Beylaqan rayonunun Yuxarı Kəbirli kənd, Bərdə rayonunun Soğan Verdilər, Əmirli, Şahvəlilər, Daşkənd və Yeni Daşkənd kəndləri, Beylaqan rayonunun Yuxarı Kəbirli kəndi, Göranboy rayonunun Həmənli kəndi, Şəmkir rayonunun Bayramlı kəndi, Tərtər rayonunun Dəmirçilər, Kəbirli, Səhləbad, Borsunlu kəndləri, Nizami və Xətai küçələrinə Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birlikdə 24 operativ və təxirə salınmaz əməliyyat çıxışı həyata keçirmişdir. Aparılmış əməliyyat axtarış tədbirləri zamanı 29 ədəd top mərmisi və 19 ədəd partlamış mərmi qalıqları aşkar olunub. Həmçinin agentliyin partlayış qrupu tərəfindən 1 ədəd raket və 1 ədəd top mərmisi partlayış yolu ilə zərərsizləşdirilib.